Yanvar ayı ərzində paytaxtın Sabunçu rayonunda narkotiklərin qanunsuz dövriyyəsinə qarşı keçirilən əməliyyatlarda isə 49 nəfər saxlanılıb. Tutulan şəxslərin bir neçəsi əvvəllər də eyni cinayət əməlləri üstündə məhkumluq həyatı yaşayanlardır. Axtarışlar zamanı onların üzərindən yaşadıkları evlərdən ümumilikdə 5 kilograma yaxın heroin, marihuana və psixotrop maddə olan metamfetamin aşkarlanıb. Həmin şəxslərin hər biri barəsində idarənin istintaq şöbəsində cinayət işləri başlanılıb. Polis əməkdaşları Sabunçu ərazisində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan digər şəxslərin yaxalanması istiqamətində axtarışları davam etdirir.